keçim hazırlanma qaydasına. İlk öncə soğanları nazi-nazi doğrayıram. Daha sonra doğranmış quzu ətinin üzərinə əlavə edirəm. Qeyd edim ki, quyruqlu və yağlı ət götürmək lazımdır. Daha sonra üzərinə duz, istiot, qırmızı pul biber, sumaq və nar suyunu əlavə edirəm. Acı biberini də əlavə etdikdən sonra yaxşı-yaxşı qarışdırıram. Sonda üzərinə nar əlavə edirəm və yenidən qarışdırıram. Bir gün dadlar bir-birinə qarışması üçün soyuducuda saxlayıram. Daha sonra bişirəcəyim qaba tökürəm. Üzərinə azca su əlavə edirəm və vamodda ətlər tam bişənə qədər bişirirəm. Qaynayıb yağa düşdükdən sonra, baxın bu şəklə gəldikdən sonra altını söndürürəm.